Sumqayıtda abadlıq quruculuq işləri çərçivəsində nümunəvi məhəllələrin salınması prosesi də aparılır. Bugünədək Sumqayıtda 80-dən çox nümunəvi məhəllə yaradılıb və bu işlər mütəmadi olaraq davam etdirilir. Nümunəvi məhəllələrin salınması isə bayram günlərinə təsadüf edir. Növbəti 10 məhəllənin açılışı Milli Qurtuluş günündə olub. Bu münasibətlə konsertlər təşkil olunur. Növbəti konsert 6-cı mikrorayonda həyata keçirilib. Çıxışlarda qeyd olunub ki, dahi şəxsiyyət Heydər Əliyevin ölkəmizin rəhbərliyinə qayıdışı ilə xalqımızın tarixində yeni bir dövr başlandı. Bu dövrün başlanğıcı 1993-cü ilin 15 iyun günü tariximizə Qurtuluş günü kimi daxil oldu. Vurğulanıb ki, Azərbaycanı öz varlığı qədər sevən Heydər Əliyev onun gözəl bir guşəsi olan bu yaxınlarda 70 illiyini qeyd edəcəyi Sumqayıtı da çox sevirdi. Ulu Öndər Sumqayıtı bütün Azərbaycanın gözəl təcəssümü adlandırır və onun tərəqqisi üçün mümkün olan hər şeyi edirdi. Sumqayıtlar bu diqqət və qayğını həmişə hiss ediblər. Siyasi hakimiyyətdə olduğu illərdə 16 dəfə Sumqayıta gələn Heydər Əliyevin hər səfəri Sumqayıtlara böyük sevinc yaşadıb. Diqqətə çatdırılıb ki, Azərbaycanın sürətli inkişaf dövrü Milli Qurtuluş günü ilə başlayıb. Ulu Öndərin siyasəti bugün Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Müstəqil Azərbaycan dövləti sürətlə inkişaf edir. Konsert proqramı ilə davam edən tədbirdə müxtəlif mahnılar səsləndirilib. Canımızla bağlıyıb, bu torpağa bu elə. Şəmsistan Fikrətli, Mahir Ağazadə, Dünya TV.